Həmslər izləyicilər. Bu videoda 15 oktyabr tarixində keçirilmiş hədəf imtahanına aid 10-cu sinif 1-ci ixtisas bloku və 4-cü ixtisas bloku nail 60 sualın izahı verəcəm. Ola bilər ki, bəzi suallar təkrar olsun. Əsas ona görə fərqliciliyini izah edəcəm ki, bilirsiniz ki, 1-ci qrupa situasiya yoxdur. 4-cü qrupda isə situasiya sualı qalır. Yəni 1-də situasiyası əvəzi 3 fərqli yazılı sual var. Həmçinin də bu videodan əvvəl 15 oktyabr tarixində keçirilmiş güvən imtahanının 10-11-ci sinfi ayrıca paylaşmışam. Hədəf imtahanı 11-ci sinfi paylaşmışam. İzləməmisinizsə o videoları da izləyə bilərsiniz. İlk sualdan başlayıram. Mexanika hərəkətlərin, mexanikanın hərəkətləri, onları doğuran səbəbi nəzərə almadan öyrənən bölməsi səh, necə adlanır? Ümumiyyətcə mexanikanın bir neçə bölməsi var: kinematika, dinamika, statika. Hərəkəti, onu doğuran səbəbi araştırmadan öyrənən, nəzərə almadan öyrənən bölmə kinematik adlanır. 32. Hansı bərabərlik doğrudur? 1 kubmetr bərabərdir 10 üstü 4 kubsantimetr. Bu yanlışdır. Çünki 1 metrin 10 üstü 2, yəni 100 santimetr olduğunu bilirik. Ona görə də 1 kubmetr 10 üstü 6 santimetrın kubu olacaq. 1 kub desimetr 10 üstü 3 kubmetr. Bu yanlışdır. 1 desimetrın kubu 10 üstü -3. Bu doğrudur. Bu 1 litre bir kub desimetre olduğuna göre bunlar da yanlıştı. Bir 1 metrenin 10 desimetre olduğunu bilirik. 10 desimetre ve ona göre de 1 kub metre olacak 10 üstü 3 kub desimetre. Bir kub metre nə olacaq? 10^3 desimetrın kubu. Desimetrdən də geri qaylanda 10^-3 olacaq, yəni minli bir kubmetr. Ona görə də C variantı doğrudur. 33. Bucaq sürətinin zamanla sı grafiknə görə 5 saniyə ərzində radiusun döyünmə buzanı təyin edin. Bucaq sürətinin düsturunu yazsaq, omega bərabərdir fi bölünsün t-dir. Bu düsturdan fi bərabərdir omega t. Əslində burada asan veriblər sualı, çünki başqa fiqur verə bilərdilər, məsələn üç bucaq verə bilərdi. Qaydadan bilirik ki, bucaq sürətinin zamanla asılığında fiqurun sahəsi dönmə bucağına bərabərdir. Burada düzbucaqlı olduğuna görə ayrıca sahə tapmaq ehtiyacı yoxdur, elə omega ilə tapa bilərik. 6 * 5 = 30 radian. C bəndi. 34. Cismin anlı sürətini təyin etmək üçün hansı cihazdan istifadə edilir? Anlı sürət spidometrlə ölçülür. Menzurka həcm ölçmək üçün istifadə edilir. Xətcəş də həcm və məsafəni ölçür dinamometr qüvvə saniyə ölçəsə zamanı. 35. Sükunət vəziyyətindən düz sükunət vəziyyətindən bərabərtəcillə hərəkət edən cismin koordinat zaman qrafiki verilmişdir. Hərəkət başlandıqdan 4-cü saniyənin sonunda cismin sürətini təyin edin. Buradan öncə biz sükunətdən başladığına görə v0 = 0 şərtini götürəndə s = a^2/2 bu ifadədən a-nı tapsaq 2s/ böl, də kvadratı. Məsələn, 2 * 27 / 3 kvadratı 9. 27-ni 9-a bölürük 3. 2 dəfə 3 = 6. Təcil 6-dırsa 4-cü saniyənin sonunda sürət tapanda v = at 4 * 6 = 24. B variantı. 36. Təbii ədədlərlə baraber sürətlə hərəkət edən cismin dövrətimə tezliyi 0.25 saniyə istimafı 1-dir. A-dan kəstikdən sonra 10-cu saniyəyə sonda cismin xətti sürət və təcil istiqaməti müəyyən edin. Tezliyi 0.25-dirsə, periodu tapanda T=1/n. Bu ifadəyə görə 1/0.25 olar 4 saniyə. Period 4 saniyədir. A-dan keçəndən sonra 10-cu saniyədir. Öncə 10-nu 4-ə bölürük, neçə dövr elədiyini tapırıq. Bu verir 2 tam 0.5 dövr. Yəni 2 tam 2/1 dövr. 2 dəfə başladığı yerə qayıdır, sonra gəlir C nöqtəsinə. Ya da istəsəz, period 4 olduğuna görə hərəsinə 1 saniyə yazsaz, bu şəkildə 4, 8, 9 və 10. Yəni 10-cu saniyədə olur C nöqtəsində. Sürət toxunan istiqamətdədir, yəni V düşür sol tərəfə. Təcil isə çevrənin mərkəzinə doğru yönəlir. Burada çəksek, təcil də olur yuxarı. Buna görə V-si sola, təcili yuxarı. Buna uyğun olan cavab C variantıdır. 37. 30 kilometr/dəqiqə sürətini metr/saniyə ilə ifadə edin. Burdan 30 kilometr/dəqiqəni ayrıca yazıram. Qırmızı yazım ki, burada yazı var görünsün. 30 kilometr bölünsün dəqiqə. Bərabər qoyuruq. 30-u saxlayırıq yerində. Kilometrin yerinə yazırıq 1000 metr, dəqiqənin yerinə yazırıq 60 saniyə. Burdan sıfırları aparsam 2 qalır. 1000-i də 2-yə böləndə cavab olur 500 metr bölünsün saniyə. 38 Mətn nöqtənin çevrəyə bərabər sürətlə hərəkətində xətti sürətin bucaq sürətinə xaslıq diaqramı verilmişdir. Hansı nöqtə çevrənin radiusunun ən böyük qiymətinə uyğundur? Xətti sürətin düsturunu yazsaq V = omega R idi. Bu düsturdan R-ni tapanda R = V / omega. Yəni V-yə yaxın olan böyük, omega-ya yaxın olansa kiçikdir. Bu nöqtələrdən düz xətlər keçirsək V-yə yaxın olan 1 olduğuna görə radiusu ən böyük olan 1-dir. Ən kiçik olansa 3-dür. 39. Sükunət vəziyyətindən düz xəttli bərabərtərzlər istiqamətində işte hərəkət edən cisim zamanın birinci yarısında 40 metr yol gedərsə, ikinci yarısında nə qədər yol gedər? Burada ardıcıl təcərlətlər nisbəti kimidir. Birinci yarısında getdiyi yol 1x-dir. İkinci yarısında getdiyi yolsa 3x-dir. Əgər x = 40-dırsa, 3x olacaq. 120 metr. Ardıcıl saniyələrdə yollar nisbəti ardıcıl tək ədədlərin nisbəti kimi davam edir. 40-cı sual. Çevrəzə bərabər sürətlə hərəkətdə mərkəzə qasma təcili hansı ifadə ilə tapılır? Mərkəzə qasma təcilin düsturunu yazsaq, a = v kvadrati bölünsün rdir, omega kvadrati rdir və omega vdir. Məsələn, v kvadrat bölək t düsturu yoxdur. 4πr/t kvadratı yoxdur. Bunu necə yaza bilərik? a Abə = omega²r-də omega-nın yerinə yazsaq 2πn/t düsturumuz bu şəkildə olacaq. 4π²r n² / t². Cavab D variantındadır. Məsələn, burada 4 olsaydı bu da ola bilərdi. Digərində də n-in kvadratı olmadığına görə olmaz. 41. ABD trayektoriyası üzrə hərəkət edən A nöqtəsindən D nöqtəsinə gələn maddə nöqtənin getdiyi yol yer dəyişmənin modullarından neçə dəfə böyükdür? Öncə yolu tapanda bilirik ki, yol trayektoriyanın uzunluğudur. 10^50 + 3^10, yəni A-dan başlayıb D-da bitiribsə 10 bura, 50 bura topladıq 60, üstə də 10 gəlirik, 70 metr yol var. Yer dəyişməsini tapsaq Yer dəyişmə başlanğıc sə sonu birləşdirən istiqamətləmiş düz xətt parçasıdır. Yəni yer dəyişmə burdadır. Bu isə 50 metrlidir. Yol yer dəyişmədən neçə dəfə çoxdur? L bölünsün S-i tapanda 70-i bölürük 50-yə. Cavab 1.4. B variantı. Yol bütün trayektoriyanın uzunluğudur. Yerdəyişmə isə başlanğıcla sonu birləşdirən düz xəttdir. İstiqamətlənmiş düz xətt. 42. Fırlanan diskin üzərində götürülmüş A nöqtəsinin sürəti V-dir. Deyək ki, fırlanma istiqaməti belədir. A nöqtəsinin sürəti V-dir. B nöqtəsinin A nöqtəsinə nəzərən sürətini tapın. Buradan sürətin düsturunu yazsaq, diskin üzərində V = omega R-dir. Radiusla düzmü tənasübdür. A-nın radiusu R/3. Bura R olduğuna görə, deməli sürəti 3 dəfə çox olacaq. Bu da olacaq 3V. Və VB-a-nı tapanda əks olduğuna görə topluyuruq. VB + VA 3V-nin üzərinə V gəlsək cavab olur 4V. D variantı. Öncə baxdıq ki, B-nin radiusu 3 dəfə çoxdur. Çünki A-nın radiusu R/3, B-nin radiusu R-dir. 3 dəfə çox olduğuna görə sürəti də 3 dəfə çox olur. Və əks olaanda sürətlər toplandığına görə nisbi sürət olur 4v. Kirxuç. Şəkildə O nöqtəsindən əksdə başlayaraq çayın digər sahilinə doğru üzən üç üzgüçünün sürət vektorları göstərilmişdir. Üzgüçlərin çayı keçmə müddətləri arasında hansı münasibət doğrudur? 1-ci çayı keçmə müddətini tapanda hər zaman t-ni bu düsturla tapırıq: t = s/vy. S çayın enidir, yəni s budur. Vy-xə sürətlərin y toplananıdır. Məsələn, birincinin y-inə baxsaq 1-dir. Buradan V1y = 1 demədir. İkincinin y-i 3-dür. V2y = 3 demədir. Üçüncünün y-i 2-dir. V3y = 2. V t Vy-dan tərs mütənasib olduğuna görə, hansının sürəti kiçikdirsə, o daha gec keçər. Yəni T1 > T3-dən, o da > T2-dir ən test çətən ikincidir. 1 > 3-dən, o da > 2-dən. C variantı. Bu çay məsələləri çox əhəmilidir, qəbula düşmə ehtimalı da çoxdur. Əsas nəyə diqqət edirik? Burda çay keçmə müddətini bu düsturla tapırıq. S çayın enidir. Hətta yerinə rəqəmlər qoyub çayın eninin 5 dama, 1 2 3 4 5 dama götürə bilərsiz və sürətləri də damalarla götürüb, məsələn, 1-ci üçün keçmə müddətini tapanda V1 yazıram 5 bölünsün 1 5'dir. 2-ci cünü tapanda 5/3'dür, 3-cü cünü tapanda isə 5/2-dir. 44. Ədədi qiymətlə sürətin vaxt zamanı dəyişməsinə bərabər olan fiziki kəmiyyət hansıdır? Bu təcildir, çünki təcilin düsturunu yazsaq, v-xılsın v0/t, yəni delta v/t-dir. Əgər t=1 götürsək, a=delta v-dir. Yəni vaxt zamandakı sürət dəyişməsi təcilə bərabərdir. 45. Maddə nöqtə verilmiş radiuslu çevrə əzurə verilmiş radiuslu, yəni r bərabərdir konstantdır. Çevrə əzurə dövrətmə periodünü 2 dəfə artırdıqda tezlik necə dəyişər? Tezliyin düsturunu yazsaq n bərabərdir 1/t-dir, qarşılıqlı tərs mütənasibdir. Period 2 dəfə artanda tezlik 2 dəfə azalır. 46. V kvadratı - V0-ın kvadratı bölək 2a vurulsun a bölünsün v x v. Sıfır. Bu müxtəsə vurma düsturudur. v kvadratı x v sıfırın kvadratı yəni v - v0 v + v0. Məxrəcdə 2a yerində qalır vurulsun a bölünsün v - v0. Sadələşdirmə aparsaq bunlar ikisi ixtisar gedir. a-lar da getsə qalır v + v0 / 2. Yəni bərabər təcil hərəkətdə orta sürətin düsturudur. Çünki əslində bu S bölünsün Tdir. Hardan bilirik? S-in bu düsturunu bilirsiz. Bərabər tərzlərcətdə S-in bu şəkildə bir düsturu var. V kvadratı - V0-ın kvadratı bölə 2a və a-nın öz düsturundan V - V0 bölə T-dən T-ni tapsaq, o da V - V0 bölə a-dır. Diqqət edirsinizsə, bu əsas düsturumuz S bölünsün Tdir. Verdiyim. Cisim çevrə üzrə 5 m/s sürətlə hərəkət edir. 1/2 periud müddətində onun sürət dəyişməsinin modulunu hesablayın. Ümumiyyətlə periudun yarısında sürət dəyişməsinin modulu 2V-yə bərabərdir. Çünki çevrə üzrə hərəkətə diqqət eləsaz, deyək ki, sağa doğru istiqamətində fırlanır. A nöqtəsində sürəti sağ tərəfədir, B nöqtəsində sürəti sol tərəfədir. Modullar bərabər, istiqamətlər əksdir. Və v və ab-ni tapanda olur. 2v 2-ni də 5-ə vururuq, 10. Məsələn, yerdəyişməni tapanda deyirik ki, çevrədə ən böyük yerdəyişmə 2r-dir. O da nə zaman olurdu? Yarım periodda. Eyniylə sürət dəyişməsinin modulu da ən böyük yarım periodda olur. Bu modulsa dəyişmə yox, dəyişmənin moduldur, yəni vektorialdır. Aşağıdakı şəkillə uyğun olan düsturlarla ifadələri müəyyən edin. Əvvəlcə 1-ci şəkildə baxsaq, burada vektor əolaraq görürük ki, F bərabərdir F1 vektor əolaraq + F2-yə. Yəni bu doğrudur. Modulun tapanda F bərabərdir {F1-in kvadratı + F2-nin kvadratı}. Bu da doğrudur. Sonra C vektoruna baxsaq, A - B-ni hardan bilirik? Çünki fərq hər zaman azalana doğru yönəlir. Diqqət edirsinizsə, ucu A-ya tərəfdir. 3 də doğrudur. 4 yanlışdır. 5-inci də doğrudur. Modulu həmin düsturdan tapılır. 4 olan cavabları atırıq. Cavab olur 1, 2, 3 və 5. 49. Aşağıdakılardan hansı BC-də əsas vahid deyil? Kelvin mütləq temperatur vahididir, əsasdır. Saniyə zaman vahididir, əsasdır. Mol maddə miqdarı əsasdır. Kiloqram əsasdır. Selsi isə beynəlxalq sistemdə əsas vahid deyil. 5. İki cismin hərəkət tənliyi 15 - 4t və 4t - 49 şəklindədir. Onların görüş yerinin koordinatını taplayın. Öncə koordinatları bərabərləşdiririk. x1 = x2, çünki görüşəndə koordinatlar eyni olur. Yəni 15 - 4t = 4t - 49. Burdan 8t = 9-la 15 toplayanda 64. T = 8. 8-ci saniyədə görüşüblər. Hər hansı bir tənlikdə yerinə qoyub görüş yerlərini tapsaq, məsələn, burdan yazırıq 15 - 4 * 8 = 15-dən 32 çıxanda qalır 17. -17. Ya da istəsəz belə yaza bilərsiniz. 4 * 8 - 49. 32-dən 49 çıxanda yenə -17 verir. 51. Euler Venn diaqramına səsən uyğunluğunu müəyyən edin. Sürət vektorialdır, təcil də vektorialdır. Ona görə bir hər ikisinə aiddir. Vahidi metr bölünsə saniyədir sürət, metr bölünsə saniyə kvadratıdır təcil. Çevrəz hərəkətdə toxunan istiqamətdə yönəlir sürət, çevrənin mərkəzinə doğru yönəlir təcil. Çevrə üzrə bərabərsürətlə hərəkətdə modulca sabit, istiqamətcə dəyişir hər ikisi. Cavabı 1 2 3 formasında isteyəcək. Birinciyə 24, iki, ikinciyə 35, üç, üçüncüyə 16. Cavablandı. <coughs> Bu mütləq çevrə üzrə hərəkətdə, çevrə üzrə bərabərsürətli olsa belə, həm təcilin modulu sabittir, istiqaməti hər zaman dəyişir, həmçinin sürətinin də modulu sabittir, istiqaməti hər an dəyişir. 52. Açar sözlərdən müəyyən ardıcılıqla istifadə etməklə mətni tamamlayın. Dövrətmə periodu skalyar cəmiyyət olub vahidi 1 saniyədir. Saatin saniyə qədərin dövrətmə periodu 1 dəqiqə. Dəqiqə qədərin dövrətmə periodu 1 saat. Saat qədərin dövrətmə periodu isə 12 saatdır. Arcılıq 32415 324 324 15 D variantı. 53. Şəkildə düz xətlər içindən cismin koordinat zaman qrafiki üçdə bu əsasən aşağıdakı verilənlərdən doğru olanı ifadə edir. Cisim ox ox istiqamətində bərabər sürətlə hərəkət edir. Bu doğrudur, çünki istiqamət eynidir və bərabər sürətlidir, çünki x xətti asılıq verib. Ox ox oxun əksinə yanlışdır. Cismin sürət qiymət və istiqaməti sabittir. Doğrudur yeyin nöşən yanlışdır, yanlışdır. Cavab 1 və 3-dür. Cisim ox oxu istiqamətində bərabər sürətlə gedir. 54. Düz xətlər ilə cismin koordinatın zamanla sıqrafı çəkilmişdir. İlk 6 saniyə ərzində aşağıdakı təklif olunanlardan doğru olanı seçin. Getdik yolu tapanda ümumi qrafikin uzunluğunu izləməliyik. Yəni 10 metr yuxarı gedib, -10-a düşüb 20 aşağı. Ona görə yolu tapanda 10 + 20 = 30. Yol 30 metrlidir. Yer dəyişməni tapanda, yer dəyişməyə baxanda isə baxırıq 0-dan başlayıb -10-a gəlib. Ona görə yer dəyişməsi 10 metrlidir. Getdik yol 30-dur, yer dəyişməsi 10 metrlidir. İstiqamət 1 dəfə dəyişib, çünki döyüncə bir yer də var. Burada Bu istiqamət dəyişmə nöqtəsi buradır. Öncə x oxu istiqamətində gedib burada dayanıb v bərabərdir 0, sonra aşağı düşür. Ona görə istiqamət bir dəfə dəyişib, doğrudur. İstiqamət dəyişdikdən sonra 20 metr yol gedib, bu da doğrudur. Çünki bura qədər 10 metr gəldi, istiqamətin dəyişəndən sonra 20 metr yol getdi. Cavab 1, 3, 5 və 6-dır. 55. Suyə nəzərən sürəti 6 olan motorlu qayıq çayın axın istiqamətinə bərabər sötlərə gedir və 140 metr məsafəni 20 saniyəyə gedərsə çayın axın sürətini hesablayın. Bunu belə həll edəcəyinsən. Deməli V qayıq + V çay = 140/20. 14-ü 2-yə böləndə cavab olur 7 metr/saniyə. V qayıq sürəti 6 olduğuna görə çayın axın sürətini tapanda Vt برابرdi 7 - 6, yəni 1 metr bölək saniyə. Niyə belə yazırıq? Çünki su ilə motorlu qayıq eyni istiqamətdə axarsa gedirsə, çünki deyir qayıq çayın axın istiqamətində qayığın sürəti ilə suyun sürəti toplanır. Toplanmış vəziyyəti 7 idi. Sonra da 7-dən 6-sını çıxdıq, 1 qaldı. 56. Radiusu 80 santimetr olan çevrə ərəbərlə bərabərdir. Cədə maddə nöqtəlinin dövrömə tezliyi 0.25 saniyə istifadədir. Onun xəttli sürətini hesablayın. Radiusu yazanda r = 80 santimetr. Bu da bərabərdir 0.8 metr. P = 3 və n = 0.25 və b = suala. V-nin düsturunu yazsaq 2πr ndir. Çəmidləri yerinə qoyanda 2 vurulsun 3 vurulsun 0.8 vurulsun 0.25. Yəni 4də 1. Burada 0.8 4-ə böləndə 0.2, 6-nı da 0.2-yə vuranda cavab olur 1.2 metr bölünsün saniyə. 57. Uyğunluğunu müəyyən edin. Bərabər yeyinləşəndir. Bərabər yeyinşən bir A variantı var, çünki sükunətdən başlayır və deməli hər ikisi mənfi olan D variantı bərabər yeyinləşəndir. Bərabər yavaşlayan B və E variantlarıdır. Bərabər sürətli C variantı. Baxın, bir A-nı niyə bərabər yeyinləşən götürdük? Çünki 0-dan başlayıb V0 0-dır. D-ni niyə bərabər yeyinləşən götürdük? Çünki həm təcil, həm də sürət mənfidir. İkisi də eyni işarəli olanda yeyinləşən olur. B-də V0 müsbət, A mənfidir. Y-də V0 mənfi, A müsbətdir. X istə yavaşlayandır. C-də isə sıfır bərabər sürətlidir. kvadrat yoxdur, yəni təcil yoxdur. Çatdıq 5860 sayı test tapşırıqlarına, yəni birinci qrupa aid olan açıq suallara. Birinci sualda çevrəzə bərabərliklər içindən cismin dövrətmə tezliyi 0.5 saniyəsinin 1-idir. A nöqtəsini keçdikdən nə qədər vaxt sonra cismin xətti sürət dəyişməsinin modulu 0-a bərabərdir. Ümumiyyətə çevrə üzrə hərəkətdə sürət dəyişməsinin modulu, yəni delta V vektorial 0 olur T bərabərdi tam periyot olduqda. Ona görə sözlə yazırsınız ki çevrə üzrə bərabər sürətlə hərəkətdə tam periyot tam periyotta sürət dəyişməsinin modulu modulu 0-a bərabərdir. Və burada da periodu tapanda t = 1/n-dən 1-i bölürük 0.5-a cavab olur 2 saniyə. Yəni cavab 2 saniyədir. A-dan keçəndən sonra 2 saniyə ərzində təzədən A-ya qayıtdığına görə onun ə, deməli sürət dəyişməsinin modulu 0-a bərabərdir. 59. Şəkildə bir düz xətt üzrə bərabər sürətlə hərəkət edən 2 avtomobil verilmişdir. Verilənlərsə əsasən cisimlərin görüş yerinin koordinatını tapın. Öncə koordinat tənliklərini yazsaq, deməli bu birinci, bu ikinci olsun. X1-i yazırıq. X1 = -30 üstəcə 9t üçüncü x ox istiqamətindədir. x2-ni yazanda x2 bərabərdir 40 - 5-dir. Çünki x oxunun əksinə gəlir. X oxu da budur. Birinci işimiz bunları görüşdürməkdir. Görüşdürəndə koordinatları bərabərləşdiririk. x1 = x2. Yəni -30 + 9t = 40 - 5t-yə. Bir tərəfə keçirsəm burdan alıram 14t bərabərdir. 70 t də bərabərdir 5. 5-ci saniyədə görüşüblər. İstənilən tənlikdə çatırıb 5-i yerinə qoysaq, məsələn x1 = -30 + 9 * 5, 9 də 5 * 45 eləyir, 30 gələndə olur 15. Digərində də qoya bilərik. 40 - 5 * 5, 40-dan 25 çıxanda 15. Yəni görüş yerlərinin koordinatı 15 olacaq öncə hərəsinin hərəkət tənliyini yazdık, sonra tənlikləri bərabərləştdik. Bərabərləşdirəndən sonra tapdıq ki, 5-ci saniyədə görüşürlər. Gətirib tənlikdə 5-i yerinə qoyduq, tapdıq ki, 15 nöqtəsində görüşüblər. Yəni təxminən burda görüşüblər. Tapmışdır. Bərabərtərlər üçün cismin hərəkət tənliyi şəkildə kimdir? Cismin dayandığı yerin koordinatını hesablayın. Dəyənmə məsələlərində bilirik ki, v = 0-a, sürət 0-a bərabərdir. Ona görə v = x' törəməsini alırıq. -4 üstə gəl 0.8t = 0-a. Bu ifadədən alırıq 0.8t = 4-ə. t də bərabərdir 4-ü 0.8-ə bölsək bu 40 bölünsə 8 deməkdir. Olur 5 saniyə. 5 saniyə 5-inci saniyədə, yəni 5 saniyəyə çatıb dayanıb dayandığı yerin koordinatını tapanda gətir b x də 5-i yerinə qoyuruq. 10 - 4 * 5 ^ 0.4 * 25. Burada qiymətləri yerinə qoysaq, deməli 10 - 20 ^ 0.4 də 25-ə vuranda verir 10. siz bunu belə fikirləşə bilərsiniz. 25 vurulsun 14. 4, 4 25-ə vurduq. 100, 100-ü də ona beləndə 10. Və baxırıq ki 0-dır. Yəni dayandığı yerin koordinatı 0-a bərabərdir. Beləcə birinci qrupa aid olan 60 sualı yerləşdirdim. İndi də 4-cü iqtisad qrupuna aid 30 sualın izahını istəyirəm. 30 sualı yerləşdirdim. İndi də 4-cü iqtisad qrupuna aid 30 sualın izahını verəcəm. Yenidə xatırlatmayım ki, bundan əvvəlki videolarda Güvən nəşrətinin 10-11-ci sinifin ayrı-ayrı paylaşmışam. Həmçinin hədəf nəşrlərində 11-ci sinifin izahı sizinlə paylaşılıb. İzləmək istəsənsiz, o videolarda izləyə bilərsiniz. Burdan diqqət edirsinizsə, demək olar 4-cü qrupda da sadəcə sualların sırası dəyişib. 1-ci qrupla tam olaraq hamsi eyni suallardır. Fərqli sual yoxdur. Ona görə də mən Yalnız, ə, deməli, hətta cavablar belə eynidir. Yalnız situasiya sualının izahını verəcəm. Situasiya sualı belədir ki, sizə təqdim olunmuşda sən diqqətlə oxuyun, burada verilmiş məlumatlardan istifadə edərək 88, 90 sayılı tapşırıqları yerinə yetirin. Burada görürük ki, cisim radiusu 2 metr olan çevrə üzrə bu tezliklə bərabər sürətlə hərəkət edir. 1-ci sual cismin dövrömə periodunu hesablayın. Periyodu tapanda T = 1/n düsturundan istifadə edəcəyin. Yəni 1/0.25 1/0.25-ə böləndə cavab olur 4 saniyə. Periyodu 4 saniyə bərabərdir. 89-da cismin xətti sürəti neçə metr/saniyə olduğunu tapın. Xətti sürətin düsturunu yazsaq 2πr er n düsturunu işlədəcəyin. 2*3π verilib 3r er, 2 metr indis 0.25-dir. vurulsun, iki, vurulsun 0, 0, 0, 5, 2 vurulsun 0.25. Burada 0.25-i 3-ə vurduqda 0.5, 2-yə vurduqda 1 cavab olur 3 metr bölünsün saniyə. Və 90-cı sualda cisim A nöqtəsindən keçdikdən sonra 10-cu saniyə sonunda təcil və sürət istiqamətini müəyyən edib yazın. Periodun müəyyən eləmişik 4 saniyədir. Period 4-dürsə bunların hərəsinə 1 saniyə sərf eləyir. 10 saniyə dediyinə görə Onu bölürəm 4-ə olur 2,5. 2,5 dövrədir, yəni A-dan başlayır bir dəfə başladığı yerə qayıdır, ikinci dəfə başladığı yerə qayıdır və 0,5 dövr edərək məsələn bura B nöqtəsinə çatır. B nöqtəsində sürət toxunan istiqamətdə, yəni Vs -si olur aşağı, təcil isə çevrənin mərkəzinə olur, təcil isə olur sola. Ona görə sonuncu sualın, yəni 90-cı sualın cavabı təcil sola, sürət aşağıdır. Birinci işimiz neçə dövr elədiyini tapdıq. Period 4 idi. Onu 4-ə böldük. Bu da verdi bizə. Və ya hətta onu sıfırtam 25-ə də vura bilərdik. Onu 4-ə böldük, verdi 2.5, 2.5 dövr edib 2 tam dövrdə başladığımız yerə qayıdır. Yarı dövrdə isə çatır bura. Ya da belə fikirləşək. Şey, 1 2 3 4 5 6 7 8 9 və 10 yəni B-yə çatır. B-də olanda sürət toxunandır, aşağı yönəlir. Təcilsə mərkəzdədir, sol tərəfə yönəlir. Beləcə hədəf nəşrlərinin deməli 15 oktyabr tarixində keçirdiyi blok imtahanından 10-cu sinif 1-ci və 4-cü qrupa aid olan sualları yekunlaşdırdım. Yenə xatırladıram, başlanğıcda izah elədim. Yəni 10-cu sinif 1-ci qrupa aid olan suallarla 4-cü qrupda olan suallar eynidir, qapalı suallar. Yalnız fərqli olan situasiya sualı idi, onun da izahını verdim. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər.